Azərbaycanda əmək pensiyalarının minimum məbləği 116 manatdan 160 manata çatacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dünən keçirilən mətbuat konfransında deyib. O, qeyd edib ki, bununla bağlı Prezidentin təşəbbüsü ilə qanun layihəsi Milli Məclisə daxil olub. Ötən gün Parlamentin müvafiq komitəsində qanun layihəsinə dəyişiklik müzakirə olundu və plenar iclasa tövsiyə olundu. Fevralın 19-da məsələ parlamentin plenar iclasında müzakirəyə çıxarılacaq. Burada 40% artım olacaq. Artıq indeksasiyalarla bağlı hazırlıq işləri yekunlaşdırılıb. Beləliklə, 233 min pensiyacının aylıq pensiyası artacaq. Hamıya məlumdur ki, Amerika Birləşmiş Ştatları rəhbərliyi bu məsələ ilə bağlı bizə güclü təzyiq göstərir. Birləşmiş Ştatlar S-400 Zenit raket kompleksinin tədarükü ilə bağlı Türkiyəyə təzyiq göstərir. RIA Novosti istinadla xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dünən Rusiyalı həmkarı Vladimir Putin ilə görüşdən əvvəl bildirib. S-400-ə gəldikdə, hamıya məlumdur ki, Amerika Birləşmiş Ştatları rəhbərliyi bu məsələ ilə bağlı bizə təzyiq göstərir, deyə Ərdoğan qeyd edib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları Dövlət Departamenti 3,5 milyard dollar dəyərində olan Patriot sistemlərinin Türkiyəyə satışına 2018-ci il dekabrın 19-da razılıq verib. Ancaq Türkiyəyə təqdim olunan son təklifdə bir dəyişiklik olmayıb. Amerika Birləşmiş Ştatlarının son təklifində S-400-dən imtina ilə bağlı ilkin şərt yer almasa da, bu problem hələ də həll edilməyib. Azərbaycanda ilk milli sosial şəbəkə istifadəyə verilib. Citymap.az dövlət idarələri hüquqi, habelə fərdi şəxsləri özündə cəmləşdirən ilk milli sosial şəbəkədir. Bu il fevral ayının 10-da istifadəyə verilib. Məlumatda deyilir ki, istənilən şəxs özünü və ya təmsil etdiyi qurumu rahat şəkildə heç bir ödəniş olmadan saytda qeydiyyatdan keçirə bilər. Sayt administrasiyasının müvafiq yoxlamaları və düzəlişlərindən sonra həmin kontent saytda öz əksini tapacaq. Saxta profillərdən saytı qorumaq üçün bütün qeydiyyatdan keçən şəxslərdən rəsmi sənəd təqdim etmələri tələb olunur. Məlumatda saytın rəhbəri Vaqif Hüseynovun adından başqa onun təsisçiləri haqqında bilgi yoxdur. Bu hadisə Facebook və digər beynəlxalq şəbəkələrin təsirini azaltmaq məqsədi ilə milli sosial şəbəkənin yaradılmasının vacibliyi barədə söz-söhbətin və müzakirələrin fonunda diqqəti cəlb edir.